Dövlət Statistika Komitəsinin məlumatına görə, Azərbaycanda bu ilin əvvəlində 1228,8 min pensiyaçı olub. Ancaq 2017-ci ilin iyulun 1-nə olan məlumatda isə Dövlət Sosial Müdafiə Fondunda 1328,4 min nəfər pensiyaçının qeydiyyatda olduğu bildirilib. Rəsmi açıqlamaya görə, ötən il 3 il yarım ildə pensiyaçılarının sayı ümumilikdə 100 min azalıb. Üstəlik, əmək pensiyaçılarının sayında da azalma var. 3 il yarım il əvvəl 1328,4 minin 59,4 faizi yaşa görə pensiyaçıların payına düşür. 3 il yarım il sonra isə 1228,8 minin cəmi 58,3 faizi yaşa görə pensiyaya çıxanlar idi. 2017-ci ilin iyulun 1-dən Azərbaycanda Pensiya yaşı artırılıb. Dəyişikliyə əsasən kişilər və qadınlar üçün pensiya yaşı 65-ə qaldırılıb. Lakin bu müddət mərhələli şəkildə tətbiq olunacaq. Kişilər üçün nəzərdə tutulan 63 yaş həddi 2017-ci ilin yanvarın 1-indən başlayaraq 2021-ci il il ilin yanvarın 1-inə dəy, qadınların yaş həddi 2017-ci ilin yanvarın 1-indən başlayaraq 2027-ci ilin yanvarın 1-inə dəy hər il 6 ay artırılmalıdır. Buna qədər kişilərdə Pensiya yaşı 63, qadınlarda isə 60 olub. İqtisadçı, keçmiş deputat Nazim Bəydəmirli də pensiya çıxarların sayının 100 min azaldılmasını Azadlıq Radiosuna şərh edərkən xatırladıb ki, Milli Məclisdə 4 il əvvəl qəbul edilən qanuna görə pensiyaya çıxmaq müddəti uzadılıb. Hazırda qadınların pensiyaya çıxmaq yaşı 62-dir. Hər ildə yarım il artırılır. Kişilər isə 65 yaşda pensiyaya çıxır. İkinci amil bu günlərdə açıqlandığı kimi, müvafiq nazirliyin 90.000-ə yaxın pensiya işinin ləğv etməsi ilə bağlıdır. Başqa bir səbəb yaşlı insanlar arasında vəfat edənlərin sayının artmasıdır. Pensiyaçıların sayı belə azalırsa, pensiya yaşının azaldılmasına yenidən baxılmalı deyilmi? sualına gəlikdə Nazim bəy Dəmirli bildirib ki, pensiya təminatı klassik anlamda işləyənlərin vəsaiti hesabına pensiyaçıların saxlanılmasıdır. Qanunda da pensiyada qalma müddəti 12 il götürülür. Əgər BMT-nin hesabatında Azərbaycanın orta yaş həddi 72-dirsə, aşağı-yuxarı 6-7 il pensiyada qalma müddəti var. Ona görə sual yaranır. Niyə pensiyaya çıxma yaşı artırılır? Görünən odur ki, Dövlət sosial müdafiə fonda yığılan vəsaitlərlə pensiya təmin etməyin mümkünsüz olduğunu hesab edir. Bu mənada hökumətlər pis idarəetmə səbəbindən pensiya pulunu tapmırlar deyə pensiyaya çıxma yaşını artırırlar. Bu ənənə çox pisdir. Məncə pensiya yaşı 60 yaş hesablanmalıdır. Deputat Vüqar Bayramov da keçmiş həmkarı kimi 2017-ci ildən Azərbaycanda pensiya yaşının artırıldığını xatırladı overallib ki, ondan sonra hər il pensiya yaşı 6 ay artırılır. 65 yaşa çatana kimi. 2020-ci ilin iyulunda kişilərin pensiya yaşı 65, qadınlarda isə pensiya yaşının artırılması prosesi davam edir. O baxımdan bu dəyişikliklər saya təsir edən amillərdən oldu. Deputat eyni zamanda vurğulayıb ki, əmək pensiyaçıları ilə bərabər əlilliyə görə pensiya alanların sayında da azalmalar var. Azərbaycan da əlillərin ümumi göstəricisi əhalinin 66%-ni təşkil edir. Amma əlilliyə görə pensiya alanların payı ümumi pensiya alanların 30%-dir. İnkişaf etmiş ölkələrdə bu rəqəm 12-20% ətrafında dəyişir. Son illərdə 17 min saxta əlillik təyinatları aşkar olunaraq Ləhv edilir. Bu da pensiya alanların, bu da pensiya alanların sayına təsir göstərir. Uğur Bayramov təklif edir ki, qadınların pensiya yaşı kişilərin pensiya yaşından fərqləndirilməlidir. Qadınların kişilərə nisbətən daha tez pensiyaya çıxmasını təklif edir. Xüsusən də 60 yaşdan sonra qadınların dəstəyə daha çox ehtiyacı var. Həmin yaş dövründə onların sosial təminata ehtiyacları çox olur. Ona görə də biz Bəzi inkişaf etməkdə olan ölkələrdə olduğu kimi, qadınların kişilərə nisbətən daha tez pensiyaya çıxmasına təklif edirəm.